Tanınmış jurnalist Günay Novruz kızına yeni vəzifə verilib. O, Aqrar Sığorta Fondunun mətbuat katibi təyin edilib. Qeyd edək ki, Günay Novruz kızı Lider TV-nin tanınmış simalarından olub. O, Park Bulvar Ticaret Mərkəzinin mətbuat xidmətinin rəhbəri Xəzər TV-nin aparıcısı kimi də çalışıb. Tovuzda elektrik stansiyasında baş verən partlayış yanğına çevrilib. Hadisə Tovuz elektrik stansiyasında qeydə alınıb. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin canlı qüvvəsi və yanğın söndürən avtomobilləri cəlb olunub. Yanğın söndürülüb, hazırda rayona elektrik enerjisinin verilməsi dayandırılıb.